Kurum benden canını çağırın. Bir saniye üstü bize aktarmalıyım. Bir saniye. Silah sesleri var, silah sesleri var, silah sesleri var. Sıkın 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 sıkın. İzzet Bey içeri çek, içeri çek, içeri çekin. İçeri çekin, koruyun koruyun koruyun. Edir'i simeye verin. Gözden, gözden Nizat Bey. Gözden üstü bize aktarırsın, gözden. Cabra. Ha, problem yok. Maaşını çıkardı artık. Bir saniye. Telefonun zayıf olmak mazburiyetinde. Mene verme, yok yaş. Abi. Buyur. Gel. Kimdir basenin yanındaki kimdir? Bunlar bu bura kendi kendine karşılıyor. Yarın bura basenin yanındaki ayrı çıkıyor. Gel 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 buraya gel. Bugar Bey. Bugar Bey. Nizat'ı getirdin. Siz ondan marafonun danışın üstü. Siz ben... Tamam böyle. Aleyküm selam. Gel göreyi bura. Ha. Sen işçin var idi Nicat. He. Bilirim haberim var. He. Neydi onun adı? Bana hayırsız değilim adı Hamit'ti. Lakabı hayırsızdı. Ha, özü Hamit'ti. Ha, benim isimdi. Bu günleri senin yanında bir adam yaşılbaş. O kim olup sen obyektimde? Obyektimde? Yani o da o da. O bir nefer gelmişti. Dedi tanımadım. Dedi lalan ben bir maşınımı düzelt. Bir meşrette yazdı ve dedi. Nizat Bey, ben buradayım, buradayım. Ha, Nizat Bey, lalan. He, lalan dedi. Dedim ben lalan. Maşınını biraz orasını burasını düzelttim, çıktı gitti. Ha, bas o lal başka bir şey soruşmadı. Yok lal başka ne soruşabiliriz? Ya vapşe de yani. Yok, sadece geldi maşını değişmeye öyle mi? Maşını düzeltti, yok maşını düzeltti, düzeltti gitti. Ha, maşını düzeltti gitti. Hemen adamın üstünde sen işçimin senetlere tapılıp, sen işçimin maşını sürür. Hı hı. Yanında da bir hanımın sizden siz gittikten sonra sizin iş yerinizde tapışıyor. Karşı tarafta binanın başında sniperleri var. Ben gönderdim. Adamı ben gönderdim. Naratomu. Binanın başında. Bəli, bəli. Ben gönderdim. Korusun uzaktan. Ya mənə birim bu şey maraqlıdır ki. Binanın başında. Mən içim tutulub aparılır. Mən heç ne deyə bilmədim. Ya səbəb deyilmədi aparıldı. Yaxşı. Sonra eşitdim ki məni axtarırlar şəhərdə. Mən də yaxınlaşdım ki, görürüm ki, nə məsələdir, məni niyə axtarırsınız? Yəni, aparanda məni də aparırdılar. Niyə indi axtarırlar məni, ona çatmadı. Onunla görə axtarırlar ki, sən işçindir. Ki, mən mexanikəm. Mexanik, üçün, mən üçün də iki gündə axtarım, tapa bilmirəm. Yəni, belə deyək, sənə. Bu adam prosto bizə dedi ki, mən gəlmişəm. Açma var çöldə. Bilirəm, bilirəm. Qorxma. Sənə güllə deyməz. Hə. O adam dedi ki, ben geldim oraya iş yerine. Benim dayım oğlu dedi Hamid. Ama üstünde Hamid'in senetleri falan her bir şeyi. Hamid'in maşını üstünde. Ha, dedi ki, ben gelmişim, bəs öğrenim ki Hamid haradadır. Hamid'i aktarırdın. Ha. Ve geldim soruştum, orada da bilmediler ve... Sen de sen tanımıram. Geldi. Yok, tanımadım. Orada... Saçı başı, yüzü başı sakallı, saçı yaşıl, ne bileyim, palta değişik bir gözünde açıkır, ne bileyim. Ben de, ben bir gözümde yaxşı görmüyor, ona göre yok, o adamları seçə bilmiyorum. Hamid'in dayısı oğluyam, deyir. Aslında ben indi onu soruşmak istedim ki. Hamid'in yok, onu dedi Bugar Bey. Nizat Bey dedi. Yok yok yok, Hamid'i dedi. Hamid'in dayısı oğluyam. Bilmiyorum, Hamid'in dayısı oluyum dedi. Dolunca ben o barajda hiç bir məlumatım yoktu. Ben prosto bazı mıydı? O söz ki, görüm senden gelip Hamid'i soruşup mu onu bilmek istedim. Ha, indi yok, o işimiz onunla olar, o yaşılbaşla olar, Çeko Bey. O yaşılbaşı aydın, tutup, əməlli başta ondan sözü çıxartmaq lazımdı. Ya Hamid'i getirmeli. Yani iki yolu var onun. Aydın. Ha, yani onu tutup necə lazımdır, cəzasını verir. O Hamid haradadır hal-hazırda. Tapılanda sənə də xəbər verəcək təbii ki. Yəni qaçıb əlimizdən, mafiyalarından qaçıb yəni. Qaçıb, qaçıb yəqin ki, deyəndə qaçıb.
He, ama tutulacak yani, başka şey yoktu onun. Yani şehirden kaçabilir bir defeli ama hiçbir halde yani mafya elinden kaçabilen değil. Yani öyle bir şey olabilmez. Ama eşittim oradan buradan, istedim bir sizden de eşittim ki bu tutulma sebebi ne olup? Yani pul olup yoksa ne olup? Pul atıp, pul atıp şehirde, pul atıp. Şehirde pul atıp. Ne kadardı pul atıp? Ümumi işte. 1 milyon 900 bin. 1 milyon 900 bin. Şimdi onu laf tuttuz, ondan nece almağı düşünürsünüz diye tuttuz onu. Ben özüm çok vermişim. Nece almağı düşünmüşüz çünkü. O maaşa bak, ona 2000, 3000, 5000 dolar pul veririm aydan. Bilirim yani, üstünde emlak var. Üstünde emlak var yani, maşınlar var. Maşın var üstünde. Hemen maşınları satıp, böyle pul ödeyecek. Yani başka onun çaresi yoktu. Maşınları satacak. Ne maşını varsa. Çünkü o maşının değerinde ve onu ödemelidir o pulu. Yani onun başka yolu yoktu. Ya da ki dediğim kimi geberecek. O bana yakın bir dostumdan emanetti. Emanetti. Ha, onu da sen vermi. 1 milyon 900 milyon. Şimdi o 1 milyon 900'ü bir dakika verebilirim ama hisse hisse ödeyebilirim o 1 milyon 900 bin. Hisse hisse. Ben çünkü onu ilerleyebilirim. Obyektini al koyulabilir bence. Ben obyektimi düzdüm. Ben bu düzdü. Obyektimin 3 milyon kıymeti var. Ama obyektimi elden vermeyi de istemiyorum. Yani 3 gün, 4 gün bana vakit verin. Eğer 1 milyon 900'ü tapsam, taptım. Tapmadımsa obyektim sizin. Yani sözümüz söz. Neçə gün? 3 gün. Məndən xəbər gözləyir. 3 gün. 3 gün ərzində. 3 gün çoxdur. Sabahlarım biz səndən pulu gözləyəcək. O zaman. 2 gün verin. Yəni bugündən sabah uca sabah olur. Üçümüzə 2 gün eləyincə mən verim. Yoxsa mən dedim ki, obyektimin 3 milyon qiyməti var. Yəni hamı da bilir ki, yəni mərkəzdə olan obyektdir. Ya belə eləyək. Ya belə eləyək. Sən onu tapırsan, bizə təhvil verirsən. Ya da? Ya da hemen məbləğdə sənə əmlakı müsadir olunur. Yox. Yəni alırıq əlindən. Mən, çünki sən əgər zamin durursansa ona pulu ödəyəcəksən. O pulu mən niyə verirəm ki, onunla işiniz olmasın. Onunla işiniz olmasın, onu bıraxın. Mən danışdığımız kimi 2 milyon, 1 milyon 900 min. Bəli. 2 gün ərzində ya verəcəm, tapsam verəcəm. Tapmamsam, mən 3 milyonluq obyekti müsadirə olsun. Yəni açarlarını verəm sizə. Yəni sözümüz söz. O bəli. İnsan mənə əmanətdir. Yaxlaq. Məncə hər kimi üçün, yəni çalışmaq da çalışacağam ki, obyekt əldən çıxmasın. Hə, amma onu qulaq vurmasını da verəcək, onu da deyim sənə. O, yox, o qulaq vurması məncə olmasın da. Yəni yəqin ki, o tutulanda qulaq vurması verilib. Yəni qulaq vurması yəqin ki, verilib ona. Adamlara ver. O pul, bu qar bayağı 1 milyon 900 min. Bizə də 350 min pul atıbdır. Yəni, onun məsələsində biz həll edəcəyik. Səni, bağışlı. Aha, buradadır. Başqa sözü yoxsa, mən gedim. Yox. Amma danışımız kimi, o ondan heç nə olmayacaq. Yəni biz danışmışıq kimi ya pul ya obyekt. Bir şərtlə ki, yəni pulu qaytarıram. Yəni ki o yox, onu təbii ki, onu biz tutacaq, biz sözümüzü deməliyik. Çünki ən azından sözü mən deyərəm. Yəqin ki bilirəm qulaq vurması verilib ona. Yəni ən azından yox, mənim yanıma gedəndə yaxşı verilmir. Verilsəydi, yaxşı verilmir. Hərəkət eləməzdi. Başa düşdünüzmü? Yaxşı verilmir. Onu kimsə qoruyur, başa düşdünüzmü? Onu qoruyan kimdirsə, biz ona görə sizi axtarırıq. İndi ikinci bir məsələdir. İkinci bir məsələni də açıqlayım sizə. Yəni orada biz onu tutduğumuz anda kimsə atəş açıb bizə. Yəni mən də həmin yerdə var idim. Yaxşı ki, yəni həkimlərin müdaxiləsi dərəcəsində mən sağ qala bilmişəm. İndi o adamı da axtaracaq, o adamı da axtaracaq. Təbii ki. Yəni onun da onunla əlaqəsi var. Ona görə də hər ikisi də qulaq vurma yeməlidir. Hər ikisi də. Yəni o işdə kimin əli varsa, belə deyək. Amma
Bilmem ne Hinde işdir hem mesela hadise baş verir. Hinde kesmiş olsun diye evet. Başka ne diyebilirim? Düşünün ben de onu diyorum da. Bey bey o Chrome maşın var idi. O arazide görülür. Ona göre Nizat Bey'in çıkmağını bence bir balaza durdurmalıyız. Ne Chrome'du? Chrome renkli bir maşındı. Range Rover markalı bir maşındı. Onu daha önce de Nizat Bey'in obyektinde görmüşük. Büyük ihtimalle o Hamid'in alakası var. Niye o maşını saklamıyorsunuz ki? Hala hazırda arkasındadırlar. Narahat olmayın. Yakalamaya çalışsınlar. Saklasınlar. Kimdirse koy gelsin. Neçe defa görmüşsü onu? Biz ameliyatta olan vakti olur mu? Bəli, bəli. Xəstəxanada sizi koruyanda oradaydı. Sadəcə sizi yalnız bırakmamak için müdaxilə eləmədik. Hal-hazırda mən əməliyyata qoşuluram. Sürətli bir şəkildə onu yaxalayacaq, narahat olmayın. Amma Nizat Bey'i bıraksaq, Nizat Bey'i götürə bilərlər, uğurlaya bilərlər. Onun da qarşılığında... Mənim vaxtından gedir, bəlkə mənim bıraxasınız, mənim vaxtından gedir. Mən pul da tapmalıyam. Yox, aydındır. Yəni pul tapmalısınız, amma sizin həyatınız bizim üçün daha önəmlidir. Birinci həyatda qalıb sonra pulu bizə çatdırmalısınız. Necə deyirlər, borclu-borclunun sağlığını istər o məsələsi. Ay, sağ ol. Buna görə burada olmağınız, bu qədərin yanında olmağınız daha güvənlidir. Məncə siz daha, biraz daha məsələni şey edin, mən də o Chrome maşını həll eləməyə çalışım, bu qədər sizə məlumat verəcəm.